4-cü sənaye inqilabını həyata keçirən Azərbaycanın həm də elm tutarlı istehsalı bərpa edəcəyi düşünülür. Çünki dünya iqtisadiyyatının qədəm qoyduğu bu yeni mərhələ istehsalatda kütləvi şəkildə kiberfizika sistemlərinin tətbiqini nəzərdə tutur. Bu isə elm tutarlı məhsul istehsalının ümumdaxili məhsulda payının ildən ilə artması ilə nəticələnəcək. Bu ilin ilk 6 ayının göstəriciləri də Azərbaycanın bu yolda dönmədən irəllədiyini göstərir. Bu trend iqtisadiyyat naziri Mikail Cabbarovun ilin birinci yarısının göstəriciləri ilə bağlı bu günlərdə Facebookda paylaşdığı məlumatda da əks olunub. Qeyri neft sektorunun ixrac potensialı sürətlə artır. 2021-ci ilin 6 ayında qeyri neft məhsullarının ixracı ötən ilin müvafiq dövrü ilə müqayisədə 27,1% artaraq 1162,4 milyon dollara ötüb. Bu dövrdə qeyri neft sənaye məhsullarının ixracında 40,1 faizlik artım əldə olunub. Ümummilikdə birinci yarım illikdə ixracın artımı 14,8 faiz təşkil edib. İxracın artımı maliyyə dayanıqlığına müsbət təsir etməklə yanaşı, yeni iş yerlərinin yaradılmasını, valyuta ehtiyatlarımızın stabilliyini təmin edir, deyə Mikayil Çapparov bildirib. Nəzəri olaraq elmi tutarlı məhsullar dedikdə, o məhsullar başa düşülür ki, onların orta illik istehsalı həcmində elmi tədqiqat və ixtiralar üçün çəkilən xərclər ümumi xərclərin 3.5%-ni təşkil edir. 30 il qabaq Azərbaycanın daxil olduğu Sovet iqtisadi məkanında istehsal edilən məhsulların 24 faizi elm tutarlılı idi və bu məsələdə SSR yalnız Amerika Birləşmiş Ştatlarından geri qalırdı. Amerika korporasiyalarının ümumi istehsalının 36 faizi elm tutarlı sektorun payına düşürdü. O vaxt elmin potensialı yetərincə yüksək olan çinin elm tutarlı istehsalı ümumi istehsalın 16 faizini təşkil edirdi. O illərdə elm tutarlı məhsullar arasında ön sırada elektronika sənayəsi gəlirdi ki, Azərbaycanın minlərlə orta ixtisas təhsili almış Gəncə bu sektorda çalışırdı. Gəncənin və Bakının onlarla müəssəsində biopolyar və hibrid mikrosxemlər, yığım plataları, günəş batareyaları, maye kristal displeylər, yəni LCD ekranlar istehsal edilirdi, həmçinin kompüterlər, kalkulyatorlar və elektron oyuncaqlar yığılırdı. Elmi-araxtar kəmiyasının fizika institutunda, texniki universitetdə, neft akademiyasında bu sahə üzrə bütün SSRdə qəbul edilən alimlər işləyirdi. İndiki dillə deyilsə, təhsil müəssəələri hər il bu sahədə ixtisaslaşdırılmış yüzlərlə magistr və subbakalavr yetişdirirdi. Təbii ki, əksəriyyəti SSR hərbi sənaye nazirliyinə tabe olan bu müəssəələr müstəqillik illərində ya bağlandı, ya da potensialından 10 dəfələrlə aşağı güclə işləməyə başladı. Bu proseslərdən ən çox zərər görən Azərbaycanın ali təhsil və iş həyatına atılmaq istəyən gəncləri oldu. Onlar bu progressiv biznes sektorunda yer almaq şansını itirdilər. Amma Real TV-nin araşdırmasına görə son illərdə bu istiqamətdə irəliləmə qeyd olunur. Məsələn, Gəncədə televizor və digər elektron avadanlıqlar yığımə üzrə müəssisə fəaliyyət göstərir. Sumqayıt sənaye parkında günəş batareyaları istehsal olunur. Bakıda plata istehsalı təşkil olunub və s. Azərbaycan Müdafiə Sənayə Nazirliyinin istehsal etdiyi məhsullar da elm tutarlı məhsullar sırasına daxildir. İlkin hesablamalara görə, Azərbaycan da elmtutarlı məhsulların ümumdaxili məhsulda payı 3 faiz ətrafındadır. Güclü hərbi sənayeyə malik Rusiyanın rəsmidairələri öz ölkələri üçün bu göstəricini 12 faiz ətrafında qiymətləndirirlər. Çində bu göstərici 20 faiz, Amerika Birləşmiş Ştatlarında isə 45 faiz ətrafında dəyişir. İqtisadiyyat professoru Elşad Məmmədov fikrincə, zaman keçdikcə Azərbaycanda bu göstərici artacaq. Bu baxımdan sözsüz ki, biz qeyd etməliyik ki, Azərbaycanda son illərdə elm istiqamətinə yönləndirilmiş xərclərin sayı, həcmi artmaqdadır, amma bununla yanaşı şübhəsiz ki, artım üçün hələ də böyük potensial var və qeyd etmək lazımdır ki, Azərbaycanda yüksək texnologiya ixracatının xüsusi çəkisin artımı ilə bağlı da və elm sahəsinə büdcə xərclərinin artımı ilə bağlı da hələ də böyük gözləntilər var, çağırlışlar var və düşünürəm ki, yaxın illərdə biz büdcə xərclərində elmə istiqamətlənmiş xərclərin xüsusi çəkisin xeyli dərəcədə artırılmasına nail olmalıyıq. Ehşad Məmmədov düşünür ki, Azərbaycan elm tutarlı məhsul ixracını ümumdaxili məhsulun 20%-nə qədər qaldıra bilər və bu məsələdə zamanında sıçrayışla yüksəlmiş ölkələrdən nümunə götürə bilər ilk növbədə bir Cənub-Şərqi Asiya ölkələrinin təcrübəsinə nəzər salmalıyıq. Sizin də qeyd etdiyiniz kimi, ötən əsrin 70-ci-80-ci illərində həmin ölkələr Ə, həm bütövlükdə iqtisadi nöqteyi nəzərdən, həm də elm tutumlu iqtisadiyyat baxımından kifayət qədər ciddi problemlərlə üzləşdilər. Onlarda nəinki elm tutumlu ixracatın xüsusi çəkisi normativlərə uyğun değildi, idxaldan asılılıq kritik səviyyədə idi və bu həmin ölkələrin beynəxalq ticarətdə ekvivalent mövqelərə çıxmasına çox ciddi mane olurdu. Amma bu gün biz həmin ölkələrin faktiki olaraq dominantlığının şahid oluruq. Profesorun fikrincə Azərbaycan da bu sıçrayışı etmək üçün bir neçə istiqamətdə addımlar atmalıdır. İnvestisiya artımı bu birinci ə, istiqamətdir, amma eyni zamanda bu gün biz etiraf etməliyik ki, qeyd olunan istiqamətlər kifayət qədər böyük satış bazarlarının olmasını şərtləndirir. Yəni ə, yalnız Azərbaycanın bazarı ilə məhdudlaşan məhdudlaşan bir investisiya artımı bizə lazım olan effekti verməyəcək. Ona görə də bölgəmizdə formalaşan yeni reallıqlardan istifadə edərək biz şübhəsiz ki, regional iqtisadi inteqrasiyaya meyllənməliyik. Elşad Məmmədovun təklif etdiyi bu istiqamətə qədər çətin olsa da, 0-dan sıfırdan... Avtomobil sənayesi qurmuş Özbəkistanın nümunəsi göstərir ki, hökumət səyləri birləşdirərsə buna nail ola bilər. Sovet illərində Özbəkistanda avtomobil sənayesi olmamışdı və bu ölkənin Əndican vilayətinin Asaqı şəhərində qurulmuş müəssəsədə ilk avtomobil 1996-cı ildə yığılıb. 2010-cu illərdə artıq Özbəkistan region ölkələrinin bazarlarına 250 min avtomobil çıxarırdı. İlk illərdə yalnız hazır detallardan avtomobil yığmaqla məşğul olan Özbəkistan sonradan bir çox detalların istehsalını özü təşkil etdi və istehsalı ölkənin bir çox vilayətinə yaydı. Xarəzm kimi uçqar vilayətlərdə belə məşğulluq dərəcəsini artırdı. Ölkədə avtomobil qayırma ilə məşğul olan institutlar yarandı. Azərbaycan da regional bazarı öyrənərək hər kəsə lazım olan və regiona kənardan gətirilən elmi tutarlı məhsulların istehsalına başlayə bilər. Bunun üçün isə Əşhad Məmmədovun dediyi kimi ciddi araşdırma aparılmalıdır. 30 ilə yaxındır Azərbaycanı axan Oxçu çayı Ermənistandakı Qafan Mis Molibden kombinatının tullantıları ilə çirkləndirən Alman şirkəti Kronimet beynəxalq məhkəmə tərəfindən 100 milyonlarla dollar cərimələnə bilər və bu pulun bir qismi çayın keçdiyi Zəngilan rayonunun sakinləri arasında bölüşdürülə bilər. Beynakhaq praktikada bu var və prezident kimi əsasında sonradan bir neçə universitetə fəxri doktor seçilmiş ictimai xadim Erin Brockovichin məşhur mübarizəsi dayanır. Erin Brockovich 1993-cü ildə Kaliforniyada qrunda sularını konsergen altı valentli xromla çirkləndirən Pacific Gas and Electric Company şirkətinə qarşı iddia qaldırıb və məhkəməni udub. Məhkəmə yüzlərlə insanı şirkətin qurbanı saymışdı və şirkəti bu insanların xeyrinə 333 milyon dollar cərmələmişdi. Bu hadisə o vaxt ictimai fikrə o qədər yüksək təsir etmişdi ki, hətta Hollywood bunun əsasında baş rolda Julia Robertsin oynadığı məşhur Erin Brockovich filmini çəkmişdi. Məhkəmə Erin Brockovich işində əsas kimi zərər çəkənlərin sayının yüzlərlə insan olmasını göstərmişdi. Azərbaycanın dəlində yetərincə faktlar var və bu faktların böyük hissəsi məhz üçüncü tərəflərə məxsus ekoloji qurumlar tərəfindən aşkarlanıb. Məsələn, hələ 2017-ci ildə Rusiya Elmlər Akademiyasının Sibir şöbəsinin mütəxəssisləri Ermənistanın Sünik vilayəti adlandırdığı Zəngəzur məhəllində fəaliyyət göstərən dağ-mədən şirkətlərinin tullantılarının quruntsularına və yerüstü sulara təsirinə öyrənmişdilər. Rus mütəxəssislərin fikrincə, bu tullantlar suların keyfiyyətini ikinci dərəcəli çirklənmədən 4-cü dərəcəyə salır. Beynaxaq təsnifatına görə 2-ci dərəcəli çirklənmiş su əslində zəyif çirklənmiş su sayılır və müəyyən təmizləmədən sonra içməli hala salına bilər. Müqayisə üçün 1-ci dərəcəli su içməli sayılır və heç bir təmizlənmə olmadan istifadə edilə bilər. Amma 4-cü dərəcəli su çox çirkli sayılır və həmin su daha bir dərəcə də çirkləndikdə artıq bu ekstremal çirklənmiş sayılır. Müşahedələr göstərir ki, Oxçu çayında zaman-zaman ən ekstremal dərəcələrdə, yəni 5-11 dərəcə arasında çirklənmə müşahidə olunur. Bəzən çayın suyu ağarır, bəzən tünd sarı rəng alır. Azərbaycan Ekologiya Nazirliyinin apardığı analizlərə görə, çayın suyunda mis, molibdən tullantıları normadan 2 dəfə, dəmir tullantıları 4 dəfə, nikel hətta 7 dəfə artıqdır. Bu metallarla zəhərlənmək ciddi fəsaddlar verir. Məsələn, nikel zəhərlənmələri insanlarda ağciyər problemləri, qadın sonsuzluğu və başqa ağır fəsaddlar yarada bilər. Azərbaycan 1992-ci ildə transsərhəd çaylar haqqında qəbul edilmiş Helsinki konvensiyasını əsas götürərək bütün bu faktları beynəlxalq məhkəməyə təqdim edə bilər. Düzdür, Ermənistan hələ bu konvensiyaya qoşulmayıb, amma ekspertlər bunun elə də ciddi rol oynamadığını deyirlər sizə Qafqaz bölgəsində Azərbaycan aşağı axında yerləşən bir ölkə kimi bu konvensiyaya qoşulub, amma Gürcüstan və Ermənistan onlar yuxarı axında olan ölkələr kimi məsələn qoşulmayıblar. Oxçuçay misalında da götürsək əslində Ermənistan bu konvensiyanı deməli ratifikasiya etmədiyinə görə, qoşulmadığına görə özünü bir növ məsuliyyətdən azad hiss edə bilər. Amma buna baxmayaraq beynəlxalq ictimaiyyət bütün dünyanın hər bir bölgəsində bu çayların qorunması istər onun suyunun kəmiyyət göstəriciləri, yəni yuxarı axında olan ölkənin çaydakı suyu həddən artıq istifadə etməməsi, yəni aşağı axında da çay suyunun gəlməsi, istərsə də onun təmizliyinə, suyun keyfiyyətinə diqqət yetirməsi, nəinki sənaye, hətta heç məişət tullantıları ilə belə normadan artı çəkiləndirməməsi və yaxud da təmizləyib onu çaya axıtması ilə bağlı hər bir ölkə ölkədən belə bir hesabat tələb edir. Ekspertin sözlərinə görə dünya tarixi belə prezidentlərlə doludur. Məsələn, Kanada və Amerika, həmçinin bir sıra Avropa ölkələri arasında bu cür prezidentlər olub. Konvensiyaya qoşulmaması heç də o çikləndirən tərəfin məsuliyyətdən azad olmasını tələb edir. Sözsüz ki, çiklənməyə məruz qalan ölkə, yəni hansı ki, artıq çay çiklənmiş halda onun ərazisinə gəlir, o, o deməli məhkəmə iddiası qaldıraraq, sübutlar təqdim etdiyi halda beynəlxalq məhkəmə prosedurlarına əsasən həmin ölkənin də qalib gəlmək imkanı və şansı var. Amin Məmmədov fikrincə Azərbaycan hökuməti bu məsələ ilə bağlı beynəlxalq məhkəməyə müraciət etdikdə cavabdeh qismində həm Ermənistan hökumətini, həm də uzun illər Azərbaycan torpaqlarını zəhirləmiş Kronimet şirkətini məhkəməyə verməlidir. Cəza proseduru artıq həyata keçirlərsə, cavabdeh qismində istər Ermənistan hökuməti, istərsə də o şirkət özü də iştirak edəcək. Yəni ki, burada artıq bunu hüquqşünaslar beynəlxalq hüquqla məşğul olan iddiaları qaldırıb onu müdafiə edən mütəxəssislər bunun ardıcıllığını və prosedurunu və hansı məcəllələr və konvensiyalar üzrə tənzimləndiyini onlar daha geniş izahatını verə bilər. Amma əlbəttə ki, şirkət özü də məsuliyyətdən qaça bilməz. Yəni iddia qaldırıldıqda faktiki olaraq məsələnin ilkin istintaqında, araşdırılmasında şirkət də cəlb olunacaq istintaqa. Əslində Kronimit şirkətinin Palyaq əsli rəhbəri Günter Pilarskinin cəzalandırılması Azərbaycanda əksər vətənpərvərlərin ürəyinə soyuq su səpər. Pilarskinin Azərbaycana düşmənçiliyi təkcə oxçu çayın zəhərlənməsi ilə bitmir. O, həm də Avropa siyasət dairələrində Erməni lobbisinin maliyyətçisi kimi tanınır. Yəni Azərbaycan bu düşmənini cəzalandırmaq üçün çox ciddi çalışmalıdır. Amin Məmmədov düşünür ki, bu işə İranın resurslarını da qatmaq lazımdır ki, məsələ bir qədər də böyüsün. Yəni İran da Azərbaycanla birlikdə bu şirkəti və Ermənistanı məhkəməyə verməlidir. Çünki Oxçuçay araza tökülür, araz isə Azərbaycanla yanaşı İran torpaqlarını da zəhərləyir. Ağdamda əsası qoyulan sənaye parkı həm Ağdam şəhərinin mərhələli bərpasının, həm də azad edilmiş ərazilərin aqrar inkişafının hərəkətverici qüvvəsi olacaq. Sənaye parkında fəaliyyətə başlayacaq tikinti materialları və qida sənayesi müəssəələri, şəhərin qurularaq məskunlaşmasına, emal müəssəələri isə aqrar sektorun dirçəlməsinə tökan verəcək. Ağdam sənaye parkının ilkin konseptual planı hazırlanmışdır artıq və bu konseptual plan Ağdam şəhərinin ümumi konsepsiyasının tərkib hissəsidir. Sənaye parkının özü isə mərhələli şəkildə inşa fəttiriləcək. 1-ci mərhələdə tikinti materialları, metal konstruksiyaların, kiçik istehsal və xidmət müəssisələrinin və eyni zamanda tikinti materialları ticarətli sahələrinin formalaşdırılması yaradılması nəzərdə tutulur. Bu da öz növbəsində həmin regionda işdən azad olunmuş ərazilərdə tikinti quraşdırma, abatlıq işlərinin və əhalinin mərhələli şəkildə köçürülməsinə dəstək olacaq. Elşad Nuriyevin sözlərinə görə Ağdam sənaye parkında ikinci mərhələdə qida emalı müəssəələrinin qurulması planlaşdırılır. Bu müəssəələr Ağdam rayonunun kəndlərində yetişdiriləcək məhsulları emal edəcək. Bu zaman işğaldan öncə Sovet respublikalarında yaxşı tanınan Ağdam şarablarının məşhurluğundan istifadə ediləcək. Ağdamın ənənəvi olaraq üzümçülük rayonu olduğunu və burada şarab məssələlərinin olduğunu nəzərə alaraq şarab istehsalı müəssəələrinin Aqdam şəhəri ətrafında intensiv meyvə bağlarının, tərəvəz sahələrinin salınması nəzərə alaraq meyvə və ət e tərəvəzinin emalı və qablaşdırılması, süd və ət məhsullarının istehsalı və ən vacibi isə müasir soyuducu anbar komplekslərinin tikintisi nəzərdə tutulub. 3-cü mərhələlərdə isə artıq əhalidən məskunlaşması ərafəsində digər müəssisələrin də açılması planlaşdırılır. Ümumiyyətlə dünyanın bir çox ölkələrində dövlət tərəfindən yaradılmış üzümçülük klasterlərinin inkişafı bütünlükdə aqrar sektorun inkişafına təkan verir. Çünki burada əsas istehsal sahəsi ilə yanaşı məcburən qablaşdırma, gübrəçilik, suvarma texnologiyaları sektorları da inkişaf edir. Cənubi Amerikada şarapçılıq klasterlərinin uğurları sırasına kooperasiya mədəniyyətinin formalaşdırılması da daxildir. Kaliforniya üzümçülük klasterlərində isə universitetlərlə aqrar sektorun əlaqəsi təmin edilib. Ağdam sənaye parkında da bu klasterin dövlət tərəfindən xüsusi dəstəklənməsi planlaşdırılır. Dövlət orada müəssisə açmaq istəyən, fəaliyyət göstərmək istəyən şirkətlərə infrastrukturu təmin edəcək. Elektrik xətləri, su, qaz, kanalizasiya infrastrukturunu təmin edəcək. Yollar abadlaşdırılacaq və bundan əlavə İqtisad Nazirliyi, İqtisadiyyat Nazirliyi tərkibində fəaliyyət göstərən operator olaraq biz dövlət özəl əməkdaşlığı çərçivəsində biznesə dəstək də verəcək. Onların dövlət qurumları ilə kommunikasiyasının asanlaşdırılması, xüsusi və texniki icazə, icazələrin alınması, təşviq sənədinin alınması və digər belə deyək, dövlət qurumları ilə əlaqənin asanlaşdırılması prosesinə də dəstək olacaq. Təbii ki, sənaye parkının yaradılması. Orda müəssəələrin yerləşdirilməsi həm parkın özündə, həm Ağdam rayonunun kəndlərində çoxsayda yeni iş yerinin açılmasına imkan yaradacaq. Bu isə bərpa olunan kəndlərdə çoxsayda ailənin dolanışının təmin ediləcəyi deməkdir. Bu prizmadan baxdıqda Ağdam sənaye parkının işə salınması böyük qayğıdışın müjdəxərisi olacaq. MÜZİK Təxminən 70 il qabaq, 20-ci əsrin 50-ci illərində Bakının tarixi içəri şəhərində düşüncəsiz şəkildə doldurulmuş yüzlərlə su quyusunun yenidən bərpası paytaxt iqtisadiyatına böyük fayda verə bilər. Bu quyuların bərpası şəhərdə həm də yerli su qaynaqlarının payını artırar. Digər Cənubi Qafqaz paytaxtlarından fərqli olaraq Bakının mərkəzində hazırda yerli su qaynaqları demək olar ki, yoxdur. Abşeron yarımadasında isə tək təbii bulaq Buzovna qəsəbəsində Əli ayağı məscidi nin həyatındadır. Ümumiyyətlə bu məsələdə Azərbaycanın vəziyyəti elə də əlverişli deyil. Ölkənin su ehtiyatlarının yalnız 30% ölkə daxilində formalaşır. Suların 70% isə ölkəyə kənardan daxil olur. Bakının su ilə təminatında da əsas yeri xaricdən qaynaqlanan kür çayı tutur. Bu quyuların bərpası həm də force major hallarda, müharibələrdə və digər fəlakətlərdə şəhər əhalisinin limitli olsa da içməli su ilə təmininin imkan yaradır. Yerli sakinlərin dediyinə görə 1918-ci ilin mart qırğınları zamanı ermənilər Bakının bütün mərkəz hissəsini ələ keçirsələr də, içəri şəhərə girə bilməyiblər. Bu məsələdə əsas rolu içəri şəhərin yerli su qaynaqlarının olması oynayıb. Real TV-nin araşdırması göstərir ki, vaxtilə içəri şəhərin bütün su quyuları bura iki istiqamətdən daxil olan kəriz ovdan şəbəkəsindən qidalanıb. Bakı qalasına ən çox su indiki parlament binası tərəfindən gələn kəhrə sistemi ilə daxil olub və sular şah ovdanında toplaşıb. Ümumiyyətlə 1950-ci illərdə Bakının mərkəz hissəsində minə yaxın quyunun doldurulduğu ehtimal edilir. Suların toplanılması və ə, saxlanılması üçün ovdanlar tikilirdi. Ovdan nədir? Ovdan səxur və kəhrə sularının saxlanılması üçün tikilən bir abidə tikili olmuşdur. Ə, i̇çəri şəhərə su Gördüyümüz kimi dağlıq ərazidən gəlmişdir və həmin dağlıq ərazidən gələn sular da ovdanlara axıdılardı və ovdanlarda saxlanılardı. Ümumiyyətlə ovdan ortasəllərdən etibarən tikilməyə başlayır. Biz e, burdakı İçərişəhərdəki o ovdan haqqında məlumat versək, İçərişəhərin hamamı, Saray hamamı əsəsin 15-ci əsrdə Birinci Xəlilə hakimiyyətində olan vaxtı tikilmişdir. Məhəllələrsə artıq bizi ovdanı 15-ci orta əsrlər, 15-ci əsrlərə aid edə bilərik. Səidə Rəşidli içəri şəhərin hazırda suyu olan yeganə ovdanı, şah ovdanı barədə danışır. Köhnə şəhərdə demək olar ki, hər ə, məhəllələrdə, hər evdə su quyuları var idi bu arada. Amma su quyusundan fərqli olaraq su quyusunda artıq biz ə, əyilib su götürməyə ehtiyac olurdu, amma burada ovdanlarda isə artıq sular hazır şəkildə ə, ovdanlarda təmin olunardı amma içəri şəhəri su ilə təmin edən ikinci xəttin indiki kömürçü meydanı tərəfindən gələn kəhris xəttinin bəxti elə də gətirməyib. Bu ilər ərzində aparılmış tikinti işləri bu xətti qurudub. Bu kəriz ovdan sistemindən əlimizdə tək qalan qoşa qala qapısının yaxınlığında yerləşən quru ovdanın qalıqlarıdır. Qafqaz tarixini tədqiq etmiş tədqiqatçı Semyan Branakov da Qalyan qapısından 300 metr irəlidə olan yerləşmiş ovdan haqqında məlumat vermişdir. İstənilən halda Bakının bu unikal ovdan kəhrə sistemi bərpa edilməlidir. Bunun paytaxt iqtisadiyyatına, turizm baxımından da faydası ola bilər. Evlərin həyətində bu quyuların bərpası içəri şəhərdə yaşayan ailələrin kiçik və orta biznes sektorunda yer almasını asanlaşdıra bilər, turizm cəlbini sürətləndirər. Yəni quyulardan ların başında turistlərə xidmət üçün iaş obyektləri açıla bilər. Kəriz sisteminin hələ də işlək olduğu Gəncə və Şəmkirin təcrübəsi də bunu sübut edir. Bu şəhərlərə qonaq gələnlər isti ay günlərində kərizlərə çox maraq göstərirlər, həm də kəriz ovdan suları son nöqtədə anbarlara toplanaraq müasir standartlar əsasında içməli su kimi qablaşdırıla bilər.